Agil qorxur. Orada mikrofonu. Yox, Zahir müəllim, həqiqətən də Aqilin Aqilin hədəfi, Aqilin də qruppası var, 3 nəfərdə ibarətdir. O qrupun da başçısı Aqildir. Onlar onun hədəfi mən idim ki, məni çıxardandan sonra vəssə salanda arzu da onsa keçsinlə qalsın, belə fərq az fərq verir. Bu dəqiqə onlar tərəfdən gözü yeyilən adamlar Aliyədir, Ayşatdır, Aqildir. Bir dəqiqə, mən çıxardacağım adam Hüseyin deyildi, başqa adam idi. Amma dünən Arzunun elçinə elədiyi qarqışdan sonra o da çünki Ceyran xanımın keçmiş gəlin olduğuna görə qarqış da oradan gəlir də. Çünki qaynana o soruqdur. Gəlin qaynana, qarqış oradan yığıb. Haqlı yerdə əzəb eləyib. Elçinə vurduğu qarqışa görə ora çıxdığım halda Arzu gedəcək, əziz tamaşaçılar. Mən bugün elçin, növbəti hücumu gözləyirəm. Elçinin başına gələn fəlakətdən hamımızın xəbərimiz var. Mən ona için ağlayıram, bir otaqda yatırıb. Vallahi billahi suyunu sənsən, suyunu, suyunu. İçin ağlayıram mən ona, Allahın dostun. Onun dərdini mən bilirəm, Zahir müəllim. Sığınacaqlı oteldə bir otaqda yatırım elçindən, elçinin dərdinə səhərə qədər ağlayıram. Allahın dostum, Arzunu mən çıxardacağım, əziz xalqım, elçinə görə. Elçinə görə. Zahir müəllim, yəni, sən şəklin, Ceyran bir dənə cəzə ver, sənin şəklin atılsa... Allah haqqı Arzu deyildi. Dünənki qarğış və Ceyranın mat öhtüyü qarğış və qaynana gəlin keçmişdə olsa, mənim ucu beyin nöronlarım vurdu Arzuya. Elə bilmək olarmı ki, 5-ci günə qədər sənin neyronların aşağıya qalxıb, yuxarıya gəlib nə deyəcəklər? Sözümə bütöv adamam. Haçan mən kiməsə yalan demişəm və... Yəni konkretsən sözündə? Bəli, konkretən. Arzunun çıxmasını istəyənlər var mı aranızda? İndidən bilin, tamaşaçılar bilin. Elçinin əlin qaldırdı. Mənim adımı dilan almağı qadağa qoyun. Yox, Arzu mikrofonu götür. Özüm də onun bölümdə oturacaq. Yanında oturacaqsan? Bəli. Niyə? Çünki hədəfi mənim. Mən də oturam da. Düşünürsən ki, Aqilə geçsin deyəcəklər? Mən tərəfimdən inanım ki, geçsin sözü olacaq. Bu iştirakçılarını bilmirəm. Əlbəttə ki, qalsın sözü olacaq. Çoxsununkinin hamısının arzusundadır ki, arzu çıxmağa. Yox. Arzu az tapo dili. Çıxsa da, çıxmasa da evim var, eşiyim var. Gedib evimdə, eşiyimdə oturacaq. Bir dəqiqə, mənim hədəfim. Amma pisliyi özünüzə qədər. Elə hörmə, elə evi qazanın ki, aranıza gələndə deməyək ki, ATV-də bir-birimizin üzümüzə söyləyik. Xeyr. Onu demə. Bizə milyonlarla... Məncə bunu deməmək şansınız yoxdur, çünki deyəcəksiniz. Çünki hamı burada bir-birinin üstünə bizə milyonlarla... Yəni burada o sözü deyə biləcək adam tapa bilmirəm ki, desin ki, mənim dalaşmadım. Bizə milyonlarla tamaşaçı baxır. Sən sabah şəkilinin atılmasını istəyirsənmi? Bəli, amma mənim hədəfim başqa bir xanım idi, çünki mənim demədiyim sözü... Yo. Üzümə şəkil demirsən. Amma hədəfini dəyişdim və arzu elədim də. Məsələn, kim idi hədəfin? Sürəyya. Sürəyya. Bəli. Çünki mən demədiyim bir sözü burada məsəl üçün dedik ki, demirsən. Yox, söz sözdür. Hə, sabah burada olacaq, o xəstə edib bilirik biz. Mən dərdimi götürüb gəlmişəm bura. O da dərdini götürüb gəlib. Nə yaxşı gedirsən, ən zəif, ən belə bir sözdür, yapışırsan. Sözdən gedirək söhbət, söz var. Boyun uzun olmaqla deyil, bir ağırlığı düşün Sürəyya. Sürəyya da bir kişilərdən nəş yapışmırsan, kişilər də var da burada. Niyə görə gedir, ən zəifə yapışırsan. O sözü Hüseyin desəydi. Hüseyin idi. Arvatlara gücün çatı. Onun nə alaqası var? Yarışmaçıdırlar, ay Mehriban xanım. Ay Mehriban xanım. Əş, yox, düzgün danışmır. Mənim Ceyran xanım haqqında... Elə biz ona eləməklə Sürəyyanın adını çəkməklə ona səs verərlər. İnan ki, səs verməzlər. Mənim Ceyran xanım haqqında demədiyim sözü... Zahir müəllim, mən qadağa qoyurum. Bu günlə mənim adımı çəksən, özündən küs. Və salam, məni heç kim günahkar bilməsin. Xaiş eləyirəm. Oyun yaparacağım. Arzunun adını deyib, sonra başqa iştirakçı çıxmayacaq. Ancaq hədəfim bir adam deyəcəm, çünki tamaşaçılar bizə milyonlara baxır. Arzu. Arzu, fikri dəyişdirməyəcəksən. Xeyr. Sonra elədiyim bu oyunlara, partiyonu oyuna. Mən italyanlar bilirəm. O zaman atsın da. Və mən əminəm ki, sən qalmayacaqsan oyunda. Onda sən görəcəksən. Sənə bir insan kimi çox empatiya. Empatiyam çoxdur sənə və simpatiyada qururam ki, yəni bir zədəli qəlbim var və bir durumum var sağlamlığından əlaqədar. Amma səndən insanın sağlamlığından əlaqədar problemi ola bilər, amma kişisəl bir özünə xas bir duruşun olmalıdır, dürüstlüyün olmalıdır. O səndə yoxdur. Yox. Mən bir şey alayım sizə Zahir bəy. Heç yəni, heç çalışma. Çıxsın. Yəni, Lordil də desək, inamın yoxdur ki, o deyəcək, arzunu çıxardıram, axırda da arzunu çıxardacaq. Mən ümumiyyətlə Aqilə inanmıram. Aqilin bura gəldiyi andan etibarən,
Burada apardım. Arzu yani elə bir şey ola bilər? Aqil yani elə bir şey ola bilər mi ki sən çıxasan bura ve sonra başqa bir adam? Deyir tanımıram. Yani bu da sənin haqqındır ya. Bunu sənə belə mənəvi baskı eləməsinlər. Bir şey yazma. Yani bu da normaldır. Yo yo bir şey deyim. Bax Aqil keçən dəfə efirdə necə danışırdı? Mənlə, ekspertlərlə, hegemon. İndi reklam arasında mənə yaxınlaşıb, ay Nigar xanım nə olar belə, ay Nigar xanım. Mən birincisi ümumiyyətlə bütün iştirakçılardan xahiş edirəm, reklam arası ekspertlərə yaxınlaşmayın. Çünki izləyicilər reklam arasını görmür. Elə bilərlər ki, biz kiməsə fikir dəyişdirir ya necəsə. Şəxsən mən öz mövqəmdə, reklamda da, reklam arası da, bura gələndə də, gedəndə də, evdə olanda da yenə eyni qalıram və düşünürəm ki, sən həqiqətən də mərd oyun aparmırsan. Mən zarım, fərqli düşünürəm. Amma nə əlaqəsi var, mən sizlə razı deyiləm burada. Mən niyə razı deyiləm? Adam bu cür oyun aparır, taktikası bu cürədir. Yəni bu insana biz necə deyə bilərik ki? Oyunda belə qayda olur. Misal üçün biz oyun oturarıq, oynayarıq. O oyunda belə bir qaydalar olar ki, bu qayda pozulmasın. Xeyr, belə bir qayda. Və oyunda əxlaqi qaydalar yenə də pozulmamalıdır. Bayaq onu doktor da vurguladı. Əxlaq çərçivəsi dayanmalı. Axı burada söhbət yarışı. Necə yəni, mənim də marağım var. Bir dəqiqə, mənim marağım var deyək ki, nəsə, mən gedib camadın söhüş söhməliyəm. Yox, söhbət söhüşdən getmir. Söhbət yarışmadan gedirsə, bu adam sağı göstərib, solu vura bilər. Yox, vurmasın özü bilər. Mən əminəm ki, o sabah elə eləyəcək. Yox, mən də bilirəm, o zaten elə eləyəcək. O zaten elə eləyəcək, onu bilirik. Səs yığacaqsan, söhbət. Səs gətirəcəksə. Bax, indidən deyirəm, əziz tamaşaçılar, mən yaxından tanıyanlar da... Sənə hələ çıxartmayıblar, bura. Bilirəm, çıxacağım deyirəm ki, çıxacağım gün, haçansa ora çıxdığım gün. Kimin adını desəm, o adamı da çıxardacağım. Mən inanıram ki, Aqil bəy sabahları, əgər şəkil atılsa, Aqil bəy səs toplayacaq. Və Arzu xanım da yola salacaq. Görsən məni tanıyan adamdır. Və bu ədalətsizlikdir. Nigar xanım da məni yaxından tanısın. Mən səni niyə yaxından tanısın? Əgər elə olacağı halda Nigarın sənə fikri dəyişə bilər. Mən səni niyə yaxından? Mən səni tanıdım. Zaten bir insanı qadına qoyduğu hörmətdən ən maksimum yaxından tanısın. Nigar xanım görmürsən. Mənim üçün... Oyundur bu. Burada qadın kişi anlayışı yoxdur. Burada maraq var. Yox, bizim üçün... Bizim... Doktor, çox üzr istəyirəm. Bizim böyüdüyümüz mühit, bizə bu dədə baba öyrədi be, hələ də o kişinin qadına davranış bir, siz necə, göstəricidir, əxlaq göstəricidir. Biz başqa bir ölkədə və başqa bir yerdə deyik. Baxın, sizə bir şey deyim, mən bir dənə zəhmət olmasa deyim. Mən xaricdən niyə gəlmişəm bura? Vətənə gəlmişəm. Bilirsiniz niyə? Çünki vətənimdə həqiqətən də qadınlara qarşı başqa bir hörmət var. Və mən qadın kimi xoşbəxtəm. Əgər mənim qarşımda bir qadına hörmətsiz davranırlar və ona əxlaqsızlığını görmədən onun üstünə şər atılar, böhtan atılar, milyonlar qarşısı. Ay, balam, icazə ver də! Allahım, mən danışmıram bu insan. Ya nə olar vurun çıxardın, ya da mən çıxım. Mən bu insanla yola gedə bilmirəm. Ay, balam, bir sus da! Qadın danışır deyir, ağzında qadın deyir. Mən sənə indi bir şey deyim. Cəmaat onun danışdığını eşitmir deyə. Elə bilirlər ki, sən öz-özünə qışqırırsan. O mikrofonsuz danışır, qəsdən. O, akademikdir, o alimdir, o qədər çox bilmişdir o. İnanın ki, o qədər bicdi ki, o qədər ağıllıdır ki. O bilir ki, onun səsi getmir mikrofonsuz. Vır-vır-vır-vır-vır-vır-vır-vır-vır. Ceyran da özündən elə çıxartdı. Və tamaşaçı sənin mikrofonun var deyə sənin qışqırmağını eşidir. Çapa görsünüz gülür. Nigar xanım, bilirsiniz, sizə deyir ki, yəni istəmir, siz danışasınız. Mən deyim də, yəni hal-hazırda bizi tamaşaçılar izləyir də hər yerdən, dünyadan. Yəni o deyir ki, onun sözlərinə mən başa düşürəm ki, yəni sən belə deyib, indidən mənə tamaşaçının gözünüzdə salırsan. Başa düşürəm, onun o, yəni onun sizə deyəcəyi söz odur ki, yəni siz belə danışırsınız. Mən sabah oraya oturanda tamaşaçı mənə o sizin dediyiniz kimi qəbul edir və mənə geçsinə daha çox səhv. Bax, indi mən bir dənə söz, əziz vəkilimiz, bir dənə söz bildirim. Zatən məni bütün izləyicilər, bizimlə səndən izləyən izləyicilər deyirlər ki, sən misal üçün sərt bir fikir bildirirsən və s. Amma düzgün fikir bildirirsən, bunu deyirlər. Və ola bilər mənim fikrimi bəlkə də, nə bilim, belə mal alayıb, gözəlləşib, maska taxıb danışan bir insan deyiləm həyatda da. Və mən səni burada tanıyıram. İzləyicilər səni canlı görmür bu dəqiqə. Mənlə sənin aranda 2 metrə məsafə var. Və mən sənin reklam arası çıxartdığın oyunları, necə başqa iştirakçıları sən tora salırsan, oyuna gətirsən, hamısını müşahidə eləyən bir insanım. İzləyici bunu görmür. Düzdür, çünki sənin elədiyin bütün oyunlar sığınacaqda, reklam arasında izləyicidən kənarda olan bir şeydir. Və sən çox, həm də çox ağıllı bir oğlansan.
Sən bilirsən nə edəcəksən? Sən hamısını ələkdən keçirəcəksən. Sənə nə lazımdır qardaş? Sənə müalicə lazım deyil. Müalicə lazım deyil. Bəli. Zaur onu elətdirir. Bəli. Çıx da oyundan. Çünki sən həqiqətən düzünü oyun aparan insan deyilsən. Necə? Çıx oyundan. Oyuna girmək istəyirsən? Aha. Oyuna girmək istəyirsən? Mən niyə? Mən oyuna girmək istəsəm zaten mən. Mən keçirəm. Oy, mənə gəl birincisi, mənə gəl demirsən, nə də sən demirsən. Aydındırmı bu sənə? Dəfələrlə deyirəm. Sən məndən reklam arası da onu xahiş eləmişsən. Mən sənə demişəm ki, mən bu sezonda da deyil, amma gələn sezonda Mehriban xanımla birgə biz də bu oyunda varıq. Onda xahiş eləyirəm, mən yenə gələcəm. Çünki istəyirəm ki, bundan da bir oyunda olam. Məndən? Çıxart sən əmin səhsən məndən oyunu apara biləcəksən. Sən oyunu bilirsən kimdən aparacaqsan? Görək. Sən oyunu apararsan Aslanla, Ceyranla, Görək, xahiş eləyirəm, Zahur. Arzuna. Bir də belə bir şey oldu, şans olsa. Sənin bir boyun var ha. Bu qədər də yerin altında. Zahar müəllim, xahiş eləyirəm. Belə bir şans olsa. Buna əminəm. Ay, sağ ol. Bax, buna əminəm. Zahar müəllim, xahiş eləyirəm. Elə bir şans olsa, növbəti oyunda yenə istəyirəm ki, xahiş eləyirəm. Mən hal-hazırda...